gətirin onu. Başqa pul yoxdur. Amma olmalıdır. Getdim. Xahiş eləyirəm, vurmayın. Vurmayın. Həmkarının ölümündən sonra agent John istefa verir. Ədalətin sadəcə mənim nail olduğum ədalət olduğunu düşünmüşdüm. Qanunların deyil. O, Chicago'ya, bacısının yanına köçür və sakit bir həyat yaşamaq istəyir. Səni görməyimə çox şad oldum. Lakin keçmiş düşmənləri onu yenidən narahat edir. Hər kəs göylərə qalxmaq istəyir. Sən ölüsən! Eşidir, sən ölüsən! Mən elə gəlir ki, hələ də işə həvəslidir. Döyüş filmlərinin əfsanəvi siması Steven Seagal'ın iştirakı ilə Ölümlə Damğalanmışlar filmi bu axşam saat 21:45-də ayırbedə.